Cəmilə, şəkili göstərə xahiş edirəm. Bu şəkildə... Ne güzel kızlardın. İnansın siz orada danışın. Onu daha yaxın tuta bilərik, daha yaxın görsədə bilərikmi? Çünki çox istəyirəm ki, çox istəyirəm ki... Bunlar çox gülür, mən keçirəm o da. Namiq Qaraçıxurlu. Gəl biraz bura da arxaya. Necə ki Namiq əmi, sizin dediyiniz kimi. Hə, yox. Sadəcə o görüntünü görmürü, o simanı görmürü. Yekə ekranda bax. Yekə ekrana bax Namiq. Bax, sən ki hər şeyi söz edən, hər şeyi gözəl cümlələrə tökən insansan. Qurban olum, duvada gedəsən o cür havada dayanasan. Bax, o nə mimikadı ediblər qızlar. Üstüdür də. Nə demək istəyirlər orada? Bilsən niyə əsəbrə, safariyə gedəndə günəş yox idi, küləy idi, dəvə pis gündə idi, çirkli-mirkli idi. Ona görə əsəbləşmişdik biz əslində. Yəni, safariyə gedəndə ən azından insan, tur paketi təşkil edən insan deməlidir ki, hava bugün uyğun deyil məsəl üçün, küləy var, günəş yoxdur, istədiyiniz effekti ala bilməyəcəksiniz. Yəni, biz oraya, yəni, məbləq pul vermişik də, yəni, özü də az da verməmişik. Ayaq ki, bəd oldu, o elə bir dəxli yoxdur da, o yazıq neynəsən? O hesabı götürüb ki, yaxşı olacaq. Bax, birində romantika hiss olunur, o birində əsəb hiss olunur. Amma yenə də bunu görüblər yəni. Romantika hansı da... Onları cümlələrə tökdən, nə olar? Hansı cümlələr? Bir cümlədə o qızlar haqqında, bax, o baxışlarımla. Doğrudan isə, köməliyim də uşaqlar. Nə, nə, nə? Ayaqı bəd olandı. Dedim də, hə? Mən onsa tapa bilmirəm. Bizdən ona təb gəlmirik, qurban olum. Sizcə kim kimdi tapa bilərsiniz Namiq bəy? Ay, yaxşı, onda başlayaq. Sağdakı sevicili, soldakı sevildi. Hilal olsun. Hə, düz dedi, əmi. Bərikən haqqı bilməyəm, hələ ağzıma gələn dedim. Gördün düz. Amma çox vaxt qızların ümumiyyətlə bütün pozaları belə olur. Hamısında ya əsəbidirlər, ya hə. Ya əsəbi dayanırlar, ya çox romantik görünürlər. Çünki gülmək yaraşmır. Ona görə biraz sifətim iyi betirir. Mən yaraşmır, maşallah. O sözü deməyin. Yeri gəlmişkən klipdəki mimikalarımız mənim çox xoşuma gəlir. Klipdə bəyəndiyi tək şeymişsin mimikalarımızda. Aktrisa. Çox təbii idi. Çox baxıl kimi izlədim. Həm də, həm də.